Seçkilərə təbliğat, təşviqat kampaniyası dövründə çox hadisələrə şahid olduq. Amma insanlarda az da olsa ümid vardı ki, seçki günü saxtakarlıqlar bir qədər az olacaq. Axı, ölkə rəhbərliyinin göstərişi var. Amma görünür, heç də belə deyilmiş. Kanalımıza daxil olan video görüntülərdə iddia olunur ki, 57 saylı Kürdəmir seçki dairəsindən namizəd olan Əmin Ağazadə də saxtakarlığa əl atıb. Özü də heç kəsin ağlına gəlməyən bir üsulla. Adətən xəstələri xəstəxanaya çatdıran təcili tibbi yardım maşını bu dəfə seçiciləri və saxtalaşdırılmış səsləri lazımi ünvana çatdırır. Ətraflı materialımızda izləyə bilərsiniz. Deməli, ambulans içində dolu insanlar. Biraz yavaşdır, biraz yavaşdır. Görünür ki, bax görünür ki, bunlar əlində zəmbillər, içində heç nə yoxdur, tibb işçisi yoxdur. Əlində zəmbillər gedirlər. Biz bunların arxasında gedirik. Hamısı biraz yaxınlar. Çox sürür, çox sürür, çox sürür. Digər ambulans, bax burada insanları düşürdür. İnsanları düşürdəcək, baxın, məntəqələrdən seçiciləri daşıyır, bir-bir, bax nömrəsi, bir-bir düşürdür, bax, bir-bir düşürdür, ambulanslar, bax, bir-bir düşürdür, bax, bu xanım məntəqədən gətirdi, içi doludur, əvvəlki stansiyada da bir neçə nəfər xanım düşürdü, yavaş düşürdü burada düşürdüsün. Saxlamadı, bizi gördü, o görür. Qapısı açıq, adamlar düşməlidir, düşürdə bilmir prosta. Qalıb çarəsiz, adamlar düşürtməlidir, hamısı bizə təşvişlədir, bizə baxırlar. Ambulans biri döndü sola, bu da dönür sola. Qırmızıda keçir ki... Baxın, baxırlar bizə. Xəstə daşımaqdan, Kürdəmirin sakinlərinin, xəstə sakinlərinin xidmət etməkdən seçici daşıyırlar məndə. Bacarmıram. Salamun aleyküm. Siz hardan gəlirsiniz belə? Səs verməkdən? Kim aparmışdı sizi? Səs verdiniz? Neçə məntəqə gəzmişsiniz? Bir dənə bura gəlmiş. Hara? Getdiyimiz yer. Getdiyiniz yer, aydındır. Hara aparırlarmış bunları? Seçki məntəqəsindən gəlirlər, səs verməkdən gəlirlər. Kim göstərib verib bunları? Mən namizədəm, kim göstərib verib sizə? Sizi kim göndərib? Düşün aşağıda. Siz kimsiz? Simendiyik qardaş. Nə simendindəsiniz? İşlə. Düşün gəlir, nə yolda miyim misə skor maşında? Skor maşında yolda miyim? Və bayaqdan bunları mən marş... Hansı xəstə? Xəstəsiniz siz? Xəstəsən sən? Səs verməyə... Aparırlar da maşından bizi. Xəstəxanadan səs verməyə aparırlar, hə? Aydındır. Əslində səs vermək üçün sizin burada... Kimə səs verməyə gedir? Bahardan gəlirsən sən? Hansı mən gəlirsən? Nə təsir bildirir? Bir bax qanunsuzluq. Həkimə. Kimdir? Başa düşmürəm. Bax, başa düşmürəm.